Almanya, Hollanda ve Belçika mağazalarında tərkibinde fipronil adlı toksik maddenin yüksek seviyede olmasına göre milyonlarla yumurta satışdan çıxarılıb. Dərman vasitası heyvanların müalicəsində qadağan olunub. Bəs ülkemizde istehsal olunan yumurta ve quş əti müalicəsi, eləcə də dezinfeksiya üçün nəzərdə tutulan dərman vasitələri zəhərlənməyə səbəb ola bilərmi? Bu sujetdə araşdırılıb, gəlin izləyək. Fipronil bit və genələrə qarşı istifadə olunan maddədir. Dövlət Baytarlıq Nəzarəti Xidmətinin mətbuat katibi Yolçu Xanvəli bildirdi ki, bu maddədən ölkədəki quşçuluq və yumurta istehsalı məsələlərində istifadə olunmur. Həmçinin xaricdən ölkəyə mətbəx yumurtası da gətirilmir. İdxal olunan quş əti məhsulları isə Baytarlıq Nəzarəti Xidmətinin laboratoriyalarında yoxlanılır. Yerli fabriklərdə istifadə olunan dezinfeksiya maddələri isə zəhərlənmə törətmir. Ölkəmizdə istifadə olunan dərman maddələri həm dezinfeksiya, həm dezinseksiya, eləcə də quşların peyvənd olunması üçün istifadə olunan maddələr elə bir maddələrdir ki, bunların yəni ki, insana keçmə ehtimalı yoxdur. Yəni tam bu baytarlıq xidmətinin nəzarəti altındadır və hal-hazırda satışa buraxılan həm xaricdən gətirilən, həm də eləcə də daxildə istehsal edilən yumurtalar və eləcə də bir daha qeyd edirəm ki, ət məhsulları, quş ət məhsulları hamısı sağlamdırlar. Qurumdan verilən məlumata görə yerli müəssisələrdə dezinfeksiya və dezinseksiya prosesi aparılarkən əsasən DUS, Miastol, Blatik və Adekol kimi dərman vasitələrindən istifadə olunur. Quşçuluq təsərrüfatları da birbaşa Baytarlıq Nəzarəti Xidmətinin diqqətində saxlanılır. Müəssisələrdən bildirdilər ki, yumurta və quş əti məhsulları baytar həkimlərinin nəzarəti altında yetişdirilir. Bizdə əsas bizdə yemləməsinə fikir verilir. Ondan sonra dərman maddələrindən çox kütləvi istifadə olunmur. Ondan zəhərli maddələrdən cüzi təsadüf hallarda, məsələn, damlar boşalandan sonra ondan istifadə edilir dezinfeksiya bit birələr üçün, genələr üçün onun başqa bir kəskin təsirə malik dərmanlardan istifadə edilir. Qeyd edək ki, bu il quşçuluq təsərrüfatlarında məhsuldarlıq yüksək olub. Həmçinin yerli müəssisələrdə istehsal olunan yumurta və quş əti məhsulları demək olar ki, ölkəni təmin edə bilir. Nurlan Vilayətoğlu, Nurlan Əliyev, Lider TV.